Əziz tamaşaçılarımız, az əvvəl qeyd etmişdi ki, bugün Bakıda 11-ci Qlobal Bakı Forumu keçiriləcək və artıq Bakı Forumu başlamaq üzrədir. ATV-nin əməkdaşı Mələk İnqilablı hazırda oradadır. Bizə oradan canlı bağlanacaq. Görək forumda nələr baş verəcək, nələr olacaq. Mələk, sabahın xeyir, eşidək səni, buyur. Hər vaxtınız xeyir. Bəli, Bakı yenidən önəmli beynəlxalq konfransa ev sahibliyi eləyir. Parçalanmış dünyanın bərpası mövzusundakı 11-ci Qlobal Bakı Forumu artıq bugün öz işinə start verəcək. Hazırda forumun açılış mərasimini biz izləməkdəyik. Foruma dəvətli olan qonaqlar yavaş-yavaş öz yerlərini almaqdadırlar. Əvvəlki Qlobal Bakı Forumlarında olduğu kimi bu dəfəki forumda da təkcə siyasət, müharibə məsələləri deyil, eyni zamanda dünyanı narahat edən iqlim dəyişikliyi, səhiyyə, pandemiya, sağlamlıq, texnologiyalar kimi önəmli məsələlər də müzakirə predmeti olacaq. Bilirsiniz ki, Bakı Qlobal Forumu bu tip məsələlərin müzakirəsi baxımından mühüm platformalardan biridir. Hər il Bakı Qlobal Forumunda beynəlxalq dialogu daha da təşviq edən, bu istiqamətdə müxtəlif fikirlərdən çıxış eləyən önəmli nüfuzlu şəxslər iştirak eləyir. Elə bu ildə 65-dən çox ölkədən olan indiki və sabiq prezidentlər, hökumət başçıları, baş nazirlər, Xarici İşlər Nazirləri, BMT-nin ixtisaslaşmış qurumlarının rəhbərləri, beynəlxalq təşkilatların nümayəndələri Bakı Qlobal Forumunda iştirak edəcəklər və dünyanı narahat edən qlobal problemlərə dair öz fikirlərini bölüşüb, təcrübələrini bizimlə paylaşacaqlar. Bakı Qlobal Forumu həmçinin, mən qeyd eləmək istərdim ki, bugün sabah və martın 16-sı, yəni birisi günə qədər davam eləyəcək. Bunu da mən qeyd eləmək istəyərdim ki, Bakı Qlobal Forumu 2013-cü ildən etibarən Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin təşkilatçılığı ilə həyata keçirilir. Biz buradakı müşahidələrimizi davam elətdirəcəyik. Mənim bu saata çatdıracaqlarım bunlardan ibarət idi. Bizdən bu qədər, söz sizdədir.